Salam, hər vaxtınız xeyir. Mən dizayner Xəyan Əhmədov. Bu dərsimizdə demək belə bir ring modelləyəcəyik, yəni bijuteriya ring modelləyəcəyik. Bunun üçünsə deməli bu rəsmi 3D Max içərisinə atmamız və üzərində işləməyə başlamamız lazımdır. Bu demək nə edirik? 3D Max-ımız açıq vəziyyətdə front görünüşə keçirəm və Alt W deyərək səhnəmi böyüdürəm. Həmin pəncərəni böyütdüm və plane çəkməyə başlayıram. Bunun 1920 minaşda gətiririk. 1920, yəni 192-nin də 108-ə qoymaq olar və s. fərqi yoxdur onun. Bunu 108-i yuxarı yazacağam. 192-ni aşağı yazacağam. Ardından demək bunu ilk öncə tam mərkəzə gətirəcəm. Yəni burada demək position üzərinə, select and move üzərinə sağ düymə ilə sıfırlayıram hamısını. Bizim tək ehtiyacımız olan hal-hazırda F3-ü basıram, P deyirəm, perspektivə keçirəm və bunu bir miqdar geriyə doğru çəkəcəm ki, bizim işlədəcəyimiz modeli bu hissədə yığacağımıza görə bunu bir miqdar geri çəksək daha faydalı olar. Aha, bu şəkildə. Təzədən front görünüşə F düyməsindən front görünüşə keçdim. G düyməsinə grid xətt keçidləri bağladım və pəncərəni bir miqdar kiçildirəm. Həddən artıq çox kiçilmiş oldu. Bunu bir miqdar böyüdək biz. Hal-hazırda bu şəkildə. Bir dəqiqə. Buna da ehtiyacımız yoxdur. Və səhnədəki, bunu YouTube-da linkdə aşağıda paylaşacağım. Sürüşdürürük və plane üzərinə buraxırıq. Və oldu, birləşdi. Şəkil demək plane üzərinə yapışmış oldu. Üzərinə sağ düymə ilə bunu donduracağım, çünki üzərində işləmə eləmək istəmirəm. Yəni ki, hər hansı bir modelləmə getdiyində bunun üzərində istəmirəm ki, məsələn, hansısa bir vertex və poligon seçilmiş olsun. Sağ düymə deyirəm və buna bir Freeze Selection deyəcəm. Freeze Selection də bu hala gəlir. Ona görə də Unfreeze All deyirəm və modelimi işarələyirəm, yəni planimi işarələyirəm. Öncə Object Properties-dən, deməli, Show Frozen In-Gray-i bağlayıram. OK deyirəm. Ardından sonra Freeze Selection deyirəm. Bu halda heç bir şəkildə modelim seçilmir. Ctrl-S deyirik. Modeli hər hansı belə bir masa üstünə yaddaşa verək, məsəl üçün. Jeveler Rings yazacağım buna və bu 0-1 olacaq. Ardından modelləməyə başlaya bilərik. İlk edəcəyimiz bir şey bunun halqalarını modelləmək olacaq ki, bu çox bəsit dərsdəsində. Deməli, line bölməsindən keçirəm. Hazırda bu şəkildə bizdə var burada. Line bölməsindən keçirəm. Burada bizdə circle var. Circle-la çəkməyə başlayacağım. Deməli, bu şəkildə gətirdim və buraxdım sol düymə ilə. Ardından Select and Move-la tam olaraq mərkəzə doğru yerləşdirirəm mümkün qədər və buradan Modify ilə keçirəm işarəliyikən Render, deməli, Render in Viewport deyirəm. Ardından, deməli, əgər rectangular desəm, baxın, kvadrat şəklində olacaq və bu şəkildə olacaq. Amma bizə ehtiyacımız olan radialdır və bunun qalınlaşmasını eləməliyəm. Bunun üçün, deməli, bəzi burada işləmələrimiz var. Məsələn, bu şəkildə qalınlaşmamızı eləyə bilərik. Deməli, yenidən front görünüşə keçirəm və bir miqdar boyunu kiçiltmək olar. Məsələn, deməli, bizdə radiusunu balacalaşdırıram. Tam mərkəzə oturacağım ilk öncə. Aha, bu şəkildə. Ardından, deyək ki, qalınlaşmasını eləmək istəyirəm, qalınlığını artırmaq istəyirəm. Bu şəkildə artırdım, belə. Ardından bu hal-hazırda F4-ə bastım. F4 dedim, yaxud da F4-ü təkrar bastım. F3 deyirəm və bu şəkildə, yəni ki, segmentlərlə görsənir. F4-də, məsələn, həm rəngli, həm segmentli formada görsənir. Arada Ctrl-S vurmağı da yaddan çıxartmayın. Bu şəkildədir hal-hazır ringimiz və bundan bizdə neçə dənə kopya çıxarılacaq? İlk öncə ona baxaq. Deməli, bax, 1, 2, 3, 4, 5, 6, 7 dənə, 2, 4, 7 dənə. Hal-hazır bundan 7 dənə çıxardım, amma 7 dənə çıxartmadan, yəni kopyalarını çıxartmadan öncə bunun low poly-də olduğundan əmin olmalıyıq və üzərinə turbo smoosh deyəcək sonunda. Bunda halqalarında, belə deyim, hal-hazırda
segment sayı həddən artıq çoxdur. Ona görə də bunu azaltmaq istəyiriksə, məsələn bu şəkildə də eləyə bilərik. Məncə yetərli olacaqdır. Bu şəkildə. Bunları bunun mərkəzindən doğru yığacağam. Bu şəkildə oldu. İndi qaldı bizim digər segmentlərə. Məsələn, biz bu hissəni də segmentlərini azaltmalıyıq. Bunun üçün isə buradan azaldacağım. Və bunu 6-ya doğru edirəm. Mən həmişə eləncədim. Halqanı əgər tasarlayırıqsa, mütləq bunu 6-ya qoyun. 7-yə qoyduğumuzda 6, ən idealı bunun üçün 6-dır. Ardından, deməli, kontrolis. Bu şəkildə hazırladıqdan sonra biz bundan 7 dənə kopya çıxardacaq. 7 ədəd kopya çıxardacaq. Bunun üçün isə biz bunu artıq 90 dərəcə döndərə bilərik və bu hissəyə sala bilərik. Bu hissədə üzərindən kopyalarımızı çıxarda bilərik. Bunun üçün isə nə edirik? Əgər 90 dərəcəni tam döndərmək istəsə, öncə buna tıqlayırıq, yəni deməli bucaq angle snap toggle üzərinə tıqlayırıq və üzərinə sağ düymə deyirəm bunun üzərinə. Bunu 90 dərəcə eləyəcəm, ya da 45 dərəcə 2 dəfə atmaq olar. 45 dərəcə dedikdən sonra rotation dediyimizdə, baxın, magnet olduğu üçün avtomatik ancaq 45 dərəcələ üzərinə və 2 dəfə 45 dərəcə döndərdikdən sonra gətirib position sayəsini gətirib yerinə doğru yerləşdirir və buna mən alt x deyəcəm. Alt x dediyim zaman model bu şəkildə şüşə formasında görsənir və arxadakı deməli bizim şəklimiz görsənməyə başlayacaq. Bundan biz 7 ədəd kopya yaradacağıq. Demək hazır çəkdim və bundan deməli shift-ə basılı tuturam. Baxın, shift-ə basılı tutaraq shift və kopyasını çıxardıram bu şəkildə. Təbii ki, modeldə qalınlaşması nəzərə alsaq, buradan bir bacı qırağından doğru çıxıb. Məsələn, bu şəkildə buradan bu hissədən daha doğru çəkiləcəkdir. Biraz daha nazik hala gətirə bilərik. Bunun üçün, demək, buradan keçirəm. Məsələn, bizim bunu harca 30 edək. 29 desəm, yox, 30. Və bunun biraz bu hissəsini biraz nazikləşdirəcəm. Aha. Onu deyək ki, 4 yaxşıdır. 4.74 yaxşıdır bu şəkildə. Ardından shift-ə basılı tutaraq kopyalarımı çıxartdım. Shift dedim, kopya çıxartdım və bundan 7 dənə olacaq. 6 dənə yazdığı zaman özü ilə bərabər 7 dənə kopya olmuş olacaq. 7 dənə oldu. Aha, və bu şəkildə F3. Və bunların hamısını işarə edirəm. Alt X dedim. Alt X dedim bunlara. Bu şəkildə. Ctrl S deyirəm təkrar. Biz bunların hamısını, bax birini işarələyirəm buradan. Məsələn, üzərinə sağ düymə deyirəm, Edit Poly-yə keçirəm və Attach deyirəm. Attach dediyim zaman bu şəkildə hamısını eyni Edit Poly-yə sala bilərəm. Bu şəkildə. Eyni Edit Poly-də olmuş olacaqlar. Amma bunun daha kəstirmə bir yöntəmi də Ctrl-Z deyirəm, geri qaydıram. Daha bəsit bir yolu, məsələn, hamısını işarə edirəm. Bizim burada Object Attacher var və bunun linkini mən aşağıda YouTube kanalında paylaşıram hal-hazırda. Oradan da endirib yerləşdirə bilərsiniz. Bu şəkildə də hamısı bir yerdə yenə eyni Edit Poly-nin içərisində olacaq və tək sorun bunun fırlanma mərkəzinin harda olmasıdır. Yəni, tam mərkəzində olması üçün model işarəliyikən Hierarchy bölməsinə keçirik. Affect Pivot Only, Center to Object və yenidən Affect Pivot Only deyərək bağlayıram. Bu halda tam olaraq modelin mərkəzində olacaqdır. Fırlanma mərkəzi modelin tam mərkəzində olacaqdır. Bununla işimiz bitdikdən sonra turbosumoçu yoxlaya bilərik. Baxın, turbosumoçu yoxladığım zaman bu şəkildə olacaqdır. Mütləq əvvəlcə low poly-nə işləyib, sonra high poly-ə çevirməli. İki ədəd dediyim zaman isə tamamən halqalar bir-birinə bağlı olmuş olacaq. İndi, əgər halqalar bir-birinə bağlıdırsa və bir-birindən ayrılıbsa, bir-birinə ayrıdırsa, bu şəkildə biz bunu turbosumoçu bağlayırıq. Demək ki, bir-birinə daha yaxşı bir şəkildə yapışdırmalıyıq. Bunun üçün neyin əməliyik? Deyək ki, Ctrl-Z ilə məsələn geri qaydıram. Ctrl-Z ilə geri qayıtdım. Aha. Və burada sirkulu vəziyyətdən qaydıram. Bizim daha öncə göstərdiyimizdə, məsəl üçün, belə bu şəkildə işarəmi silirəm. F3, Alt X.
Bunun qanunlaşmasını biraz daha çox eləmək olar. Əgər bir-birinə yapışmasını istəyirsən. Məsələn, biz bunun daha öncə məsələn 5 nə eləmişdik və bir-birinin içərisində 5.5 deyəcəm buna. 5.5. Və ardından bir-birinin içərisində saxlamaq şərti ilə kopyasını çıxardacağam. Bu şəkildə biraz içə doğru keçmiş olacaq. Bu şəkildə. Və buna 6 dənə deyəcəm. Və bunları turbosumoş dediyimdə mütləq bir-birinin içərisində artıq ara məsafəsi qalmadan olacaq. İndi istəsəz bunu yoxlamaq da olar. 6x. Və object attacher deyirəm və turbosumoş deyirəm. Bu şəkildə baxaq, yenə ara məsafəsi qaldı mı deyə bir baxacağım. Ara məsafəsi qalmamış olur. Və yaxud da həddən artıq əgər bir-birinin içindən gedirsə, məncə yaxşıdır. Yəni onsuz da bir-birinin içərisindən mütləq keçməlidir. Burada da. Baxın, məsələn, bir-birinin içərisindədir modellər. Bu şəkildə. Bununla işimiz bitdi. Ardından bunu deletlədim və bu şəkildə saxladım. Yenidən affect pivot only deyəcəm. Center to object və affect pivot only deyərə bağlayıram. Bu şəkildə bununla işimiz bitdi. Ardından front görünüşə keçirəm və bunları modelləməyə başlayacağım. Bu hissələri, yəni bu hissələri modelləm. Bunu geri qaytara bilərəm. Yəni bu şəkildə magnet və select and rotate sayısını geri qaytarıram. Qoyuram yerinə. Bu şəkildə yerinə yerləşdirdim. Ctrl S deyirəm və bunları modelləməyə başlayacağım. Bizim burada ehtiyacımız olan sadəcə bu hissədən də başlaya bilərəm. Sadəcə bizim belə deyim, səhnəyə bir sfera çəkək. Sfera çəkirəm buradan. Məsələn, bu boyutlarda olacaq. Bu boyutlarda olacaq. Z deyirəm, yaxınlaşdırıram. Və bunun bu şəkildə. Deməli, bizim bir sferaya harca 12 əlavə elədiyimizdə bu şəkildə, bəli, 12 əlavə elədiyimizdə ondan sonra turbosumaç əlavə eləməyimiz lazım olacaq və salam, bu şəkildə. Yəni, 2 dəfə turbosumaç verilərsə tam hamar hala gələcəkdir. Bunu delet deyirəm. Sfer hal-hazırda 12 bizim üçün uyğundur. Və bunu doğru şəkildə yerinə yerləşdirək. İlk öncə nə etməliyik? Hə, də bu hissədə yığacaq bunu. Gəldik bura. Alt X deyirəm və bu buna görə bir dənə baxaq ki, nə dərəcədə bizim üçün. Bəli, uyğundur. Sadəcə ölçüsü biraz uyğun deyil. Ölçüsünü biraz ayarlamağımız lazımdır. Segment və ölçünü biri balaca, balacalaşdırıram. Deyək ki, 1 olsa bəlkə də yetərlidir. 0.95 də ola bilər. Məsəl üçün, daha uyğun olardı. Bu şəkildə. Və bunu mən bu şəkildə döndərim. Aha. Baxaq ki, məsələn, turbosumoç hansı vəziyyətdə daha yaxşı effekt verir. Yəni, mənə görə bu şəkildə daha yaxşı bir effekt verir. Aha. Delet. Ardından deyək ki, bunlar kopyasını çıxardacaq. Shift-ə basılı tutaraq bir kopyasını çıxardıram. Və bunu biraz içərisində saxlayacağım. Bir miqdar bu şəkildə saxlayacağım. OK dedim. Bu belə. Bunlar hazır. Ardından bizim mütləq bu hissələri yığmağımız lazımdır. Bunun üçün isə bizim ehtiyacımız olan öncə dairədən başlamalıdır. Bunun üçün şəkli çox daha yaxından baxaq öncə. Baxın, şəkli yaxından baxdığımızda bizim dairə içərisi burası boş görsənir və bu hissədən çəkim başlanıb. Öncə plane ilə bu hissəni çizək. Plane ilə dedim, əslində dairənin iç hissəsindən çəkməyə başlayacağım. Nə edirik? Deməli, bunun döndərirəm, shift-ə basılı tutdum, bir kopyasını çıxaraq döndərdim. Sadəcə kopyası ilə yaratdım bunu. Və bunun ölçüsünü bir miqdar aşağıya doğru salıram. Bu şəkildə. Bir şəkli yoxluyum, görüm, əgər keyfiyyətdə eləyə biləcəmsə, sağ düymə vururam, unfreeze all deyirəm və bunu tıqlayıram üzərinə. Bizim, deməli, object properties-dən plus işarəsindən bir də configuration, plus işarəsindən configuration viewport-a gələcəm. Bizim mümkün qədər, görüm, əgər bunu artıra bilirəmsə artıq. Məsəl üçün, 2048 1024 və 2048 dediyimdə
Baha göre eğer mümkün olsa biz keyfiyyatlı eləməli də şəkil hal-hazırda. Ha, elədir. Daha yaxşı görsənir. Və bunun üzərinə təkrar pre-selection deyirəm. Seçilmir. Bu şəkildə biraz daha net görsənir. Aha. Bunları tam mərkəzə, bu ikisinin tam mərkəzindən başlamalıyıq işləməyə. Ona görə də tam mərkəzə ilk növbədə gətirək bunu. Çəkdiyimizdən əmin olaq ilk öncə. X-in mərkəzi budur. Aha. Gətirdim bura. Ehtiyacım olan tək bir şey nədir? Bu şəkildə yenə göstərdim ki, bu halqanın içərisi var və qıraqlara doğru, yuxarıya doğru çəkilir. Nə edirəm? P, Z, F3. Biz bunu öncə segmentlərini bir miqdar artıra bilərik. Aha, bu şəkildə artırdım. Ardından, deməli, bir də top görünüşünə təkrar baxıram buna, F4. Ardından bir dənə segment artıracağım buna, 16 deyəcəm. Aha, 16 dedim. Editable poly deyirəm buna. Sağ düymən editable poly-ə keçdim. Poligonların bu hissələrini sildim. Və buna normal deyəcəm. Normal. Üst səsini içə doğru çəkdim. Yəni, üzdə içə doğru. Və üzərinə sağ düymənə kollaps ol deyirəm. Bu şəkildə. Bizim buradan, hə, bu hissələrdən, segmentlərdən bir parça silmək olar. Çox ehtiyacımız yox idi əslində. Elə düşünürəm. Bu hissələrə çox ehtiyacımız yoxdur. İşarələdim, kontrola basılıb tutaraq işarələdim. Alt L deyirəm. Və yaxud da siz buradan loop deyə bilərsiniz. Deməli, kontrola basılıb tutaraq remove deyirəm. Kontrola basılıb tutaraq mütləq remove deyirəm. Və bəziləri silinmiş oldu. Ardından front görünüşə keçirəm və 3 işarələyirəm. Yəni, borderlərimi işarələyirəm, tıklayıram. Və shiftə basılıb tutaraq shift çəkirəm. Hər iki oxda, nə bunda, nə bunda. Bax, tam ortada çəkdim. Və belə bir halqanı almağa çalışıram. Ardından alt X deyirəm və bu halqanın hara qədər gəldiyi hələ yerindədir. Başlı üçün, bax, məsələn, bu qədər bu cünə bir halqamız var. P deyirəm. Bu halqamız buradan, baxın, bu şəkildə olduğuna görə biz də bunu bu şəkildə biraz üstə doğru verəcəyik. Ardından deyək ki, bir R deyirəm və hər iki oxda yenidən çəkirəm. Bu səfər bura qədər. Artıq bu qədər yerimiz var. Ondan sonrasında isə biz indi simetrik çıxaraq gedəcəyik. Deməli, bu hissələri işarələdim. İlk öncə bunun üzərinə basılıb mütləq bunun kvadratda olması şərtdir. Bu hissələri işarələyirəm. Bizim bu hissələri işarələdim. Buna ehtiyacım var. Üçünü işarələdim. Burada biz X dedim və bunu bu hissəyə doğru çəkirəm. Ardından bunları dedim. X dedim və bunları da bu şəkildə aşağıya doğru çəkirəm. Bərabər olmasına diqqət edirik. Bu hissələri də bunları artıq ya Y deyəcək, hə, Y olmasa Z-də və s. çəkə bilərsin, bu heç bir fərqi yoxdur. Gətirdi, deyək ki, bunun mərkəzinə qədər. Tam bunun mərkəzinə qədər gətirdi və saxladıq artıq burada. Bu hissələri də Y deyəcəm. Y. Bu şəkildə tam olaraq bunu da bizim buradan ehtiyacımız yoxdur, heç bir şey artıq, amma yenə də məsəl üçün bu şəkildə, bu nə qədərsə o qədər mütləq çıxıntı olmalıdır, ondan o yana lazım deyil artıq, tam simetrik olması üçün. Belə, indi biz əgərsə buna turbosmoç versək hal-hazırda. Turbosmoş dediyimizdə belə bir qarma-qarşıqlıq yaran, amma ehtiyacımız olan kvadratdır. Bunun üçün neyin əməliyik? Bunun üçün neyin əməliyik? Deməli, biz keçirik editable poly-ə, ardından bu hissələri çamfırlayacaq. Deməli, bu hissənin, ilk öncə bu hissələ işarəm ring deyirəm, yəni Alt-R-dir bunun qısa yolu və bir dənə, hətta iki dənə işarələyirəm və bunu biz aşağıya doğru çəkmiş olacaq. Bu şəkildə biraz. O belə.
Ardından bu hissəni, bu hissəni işarəm alt L deyirəm, yəni loop dedim. Chamfer deyirəm. Sıfırlayıram və çox kiçik həcimli, məsəl üçün 1 deyirəm. Hətta bu yenə də çox olacaq. Məsəl 0 tam 1000-də 5 dedim. Okey. İndi yenidən turbo smooth verəyə baxaq. Baxın. Bu hissələr artıq kəskinləşməyə başladı. 2 dəfə dediyimdə çox daha hamar bir hala gəlmiş oldu. İçərisi də hamardı. Qıraqlarını indi bərpa edəcəyik. Front. Aha, bu görünüşdən sonra bizim ehtiyacımız olan bu hissəni bəlkə də ayrıca çəksək çox daha yaxşı olar. Yəni bu kvadrat hissəni ayrıca çəksək çox daha yaxşı olar. Bunun üçün nə edirik? Deməli, biz ilk öncə bu hissəni işarələyirəm hazır buradaykən. Turbosumacı siləyə ehtiyacımız yoxdur. Buna bir simmetri deyəcəm. Bu şəkildə deyil, Y, aha, bax, tamamən bu şəkildə oldu. Ardından collapse all deyirəm və yenidən işarələyirəm bu hissələri. Buna da bir simmetri deyəcəm. Yenidən Y-də olacaq bu şəkildə və axırıncı simmetriyanı da çıxardacağım. Collapse all deyirəm. Bu şəkildə yenidən işarələyirəm, simmetri deyirəm, Y deyirəm və collapse all deyirəm. Ehtiyacımız olan, olmadığımız yerləri silirik. Deməli, poligonları işarələyirəm. Bu hissələri tamamən silirəm. Ardından, deməli, burada ehtiyacımız olan bu hissələr isə düz çıxarılmasıdır. Bunun üçün də yenidən front görünüşə keçdim. Front görünüşə keçdikdən sonra, deməli, bax, bu hissələri işarələyirəm. Və bu hissələrimi işarələyirəm. Bunlardan biz çıxartmadan öncə mütləq bu şəkildə belə deyim. İlk öncə bunları işarələdim. Ardından bir miqdar çıxardıram. Və buradakı məsafə qədər çıxaracağım. Çünki mütləq bunun sağı ilə solu arasında bir məsafə düzgünlüyü olmalıdır. Amma biz bir tərəfi çıxarıb, o bir tərəfi təkrar simmetrik də çıxara bilirik ki, bu hissə ilə bu hissə dəqiq bir olsun. Bu şəkildə burada simmetriya pozulub, aydın məsələdir. Biz özümüz simmetrik yığmağa çalışacağıq. Deməli, bir miqdar çıxdıqdan sonra, bir miqdar çıxardıqdan sonra saxlayırıq. Məsələn, bu şəkildə saxladım, deyək ki, ardından bizim tam bu hissədən də eyni şeyin çıxartmasını istəyiriksə, bunun üçün demək, bu hissələri tamamən silirik. F2 deyirəm. Yox, poligonlara keçdim. F2 deyirəm. Baxın, bu hissələri tamamən silirəm. Və burada olanın tam əksinə eyni şəkildə təzdən simmetriya çıxarda bilərəm. Simmetri deyirəm. Y dediyimdə və flip dediyimdə bu şəkildə tam buradakinin tam əksinə və dəqiq simmetriya çıxarılmış oldu. Collapse oldu dedim. Ardından bunu affect pivot only, center to object, affect pivot only deyirəm və bağlayıram. Biz turbo smooth-na modelin doğru şəkildə simmetriyasını çıxarıb çıxartmadığına əmin olmalı. Bunun üçün turbo smooth deyirəm və dəqiq segmentlərimi yoxlayıram. Hər şey qaydasında olduğu kimi görsənir. Heç bir problem görsənmir. Qaraltı yox, bir şey yox. Hər şey qaydasında. Keçirəm editable poly-ə təkrar. Front F3 Alt-X deyirəm. Bu şəkildə. Ardından bunun digər hissələrinə F3. Digər hissələrini də əslində buradan daha çıxartma daha ideal olardı. Məncə. 3 deyirəm. Bu hissəsini işarələyirəm. P. Və bunu bir miqdar önə doğru çəkəcəm. Tam hal-hazırda bunu yaratmağa çalışıram burada. Bu hissələri yaratmağa çalışıram. Və dairələri örtəcək qədər olmalıdır. Alt-X deyirəm. Shift dedim. Shift. Deyək ki, bu qədər. Çıxartdım önə. Aha. Ardından yenidən shift deyirəm. Bu şəkildə olmayacaq təbii ki. Bizim bu qıraqları çəkməyimiz lazımdır. Bu qıraqları. Qıraqları çək
çəkmədən öncə isə yenidən bəzi tasarımları, yenidən yəni simmetri çıxartmalı olacağıq. Bunun üçün nə edirik? Deməli 4 dedim buradan. Bu hissəni baxın silirəm tamamilə və bu hissəni də silirəm. Hər dəfə bir simmetriyanı yenidən çıxartmalı olacağıq bu şəkildə. Bu oldu belə. Ardından bu 2 olan hissə və bu 2 olan hissə. Deməli alt tulla dedim buna, front deyirəm. Buna bir shift deyirəm və çölə doğru çəkirəm. Və bu qədər. Bu şəkildə aha, bu şəkildə çəkdim. Bunun tam olaraq bu hissəyə otura bilməsi üçün bunun harda olduğuna baxaq. İlk öncə məsələn bu segment hal-hazırda bizdə bundan hal-hazırda bizdə deməli bu hissəyinə baxıram. Bu da deyil və bu hissədədir. Bax bunu hissəni kopyalayıram Ctrl-C. Əgər buna Ctrl-V olaraq yapışdırsam tam ondan eyni simmetriyə gəlmiş olacaq, hizaya gəlmiş olacaq. Bunu işarələyirəm. Buradan da bizdə məsələn hansı ilə olduğuna bir baxaq, öncə tapmaq lazım. Aha, bu şəkildədir. Buradan məsələn kopyalayıram, Ctrl-C deyirəm. Bunun özünə əgər eyni şəkildə Ctrl-V olaraq yapışdırsam, eyni hizaya gələcəklər mütləqdir. Burada artıq bunları, məsəl üçün, gözlə də yerləşdirmək olar. Buna bir problemimiz yoxdur. Ümumiyyətlə bir problemimiz yoxdur bu arada. Bu şəkildə. Belə. PZ. Aha, bir dənə tək istədiyimiz, məsələn, bunların bir-birindən bərabər olması. Bunları məncə biraz daha yuxarı çəkə bilərik. Məsələn, bu şəkildə. Aha, ardından sürət salan bu bitdi. İndi yenidən bir dənə simmetri çıxarda bilirik. Bunun üçün nə etməliyik? Bu hissələri işarələyirəm. Vertexləri işarələyirəm. Ctrl-S deyirik. Simmetri deyəcəm. Bunu sil. Simmetri deyəcəm. Bu şəkildə və buna flip deyirəm. Ardından bu işləndikdən sonra turbosumosla yoxlayacağım. Yox, daha doğrusu Etable poliyə keçirəm ilk öncə. Bunu bağladım. Simmetriyamız hazır. Və əlavə olaraq bir turbo smoosh deyib yoxlamalıyıq. Ki görək qaraltı var mı, yox mu? Burada nöqtələrdə bir sıxıntı yaşanır. Məsələn, burada bir problemimiz var. Qalan heç bir şeydə bir problemimiz yoxdur. Amma burada bir sıxıntı var. Bunun üçün isə yenidən Etable poliyə gedirəm. Çox güman ki, hansısa bir nöqtəmizdə, məsələn, burada düz gəlməyənlər var. Bunun üçün isə nə edirik? İlk öncə, məsələn, bunların hamısını işarələyirəm. Bunların hamısına, məsələn, deməli, bizim ehtiyacımız olan X-də ardından simmetriyada və turbosumoşda. Etable polidə, məsələn, biz nöqtələrə bağladığımızda baxıram ki, və həmin hissə itmiş oldu. Baxın, bu bayaq göstərdiyimiz problem itmiş oldu. Çünki eyni deməli eyni yerdə deyildilər. Bunların arasında məsələn fərq var idi. Biri məsələn 0.1-də, biri 0.1.5-də ola bilərdi. Bunun üçün yaranmışdı problem. Və bu problem aradan qalxdığına görə indi bizim ehtiyacımız olan bir şey turbosmoçu yenidən ləğv edirəm. Bu simmetriya yaxşıdır. Üzərinə kollaps ol deyirəm və artıq ən axırıncı simmetriyamızı çıxarda bilərim. Bunun üçün işarələdim. Buna bir simmetriya deyirəm. Və kollaps ol deyirəm. Yenidən turbosumosla yoxlayacağım. Hə, burada bir sıxıntımız var. Bunun üçün də nə etməliyik? Geri qayıdıram. Ctrl-Z deyirəm. Ctrl-Z deyirəm. Simmetriyanı ləğv edirəm. Və bu hissələrdə nöqtələrin Y dedim. Ardından yenidən bir simmetriya çıxardacağım. Aha. Etable polisinə keçib bağlayacağım. Simmetriyasını çıxartdıqdan sonra turbosumosla yenidən yoxlayacağım və həmin itdi. Artıq o problem itdi, aradan qalxmış oldu. Baxaq, heç bir problemimiz yoxdur. Qaraltı da yoxdur, heç bir problemimiz də yoxdur. Tək
Tək problem indi qıraq hissələrinin kəskinliyidir. Bunun üçün də yenidən delete edirəm və symmetric collapse all deyirəm. Ardından ehtiyacımız olan bir şey, yenidən borderləri işarələm, 3 deyirəm və top görünüşdən baxıram hal-hazırda, topdan, top görünüşdən baxıram. Shift deyirəm, shift və sona doğru çəkirəm. F3, bir miqdar keçdim o yana, aha, PZ, F3, F3, bu şəkildə. Ardından buna bir məsəl üçün biz buna bir turbosmoş dediyimizdə qıraqların kəskin olması lazımdır. İki dəfə deyirəm və bu şəkildə olur. Bunun tam kəskin olması üçün edəcəyimiz bir şey isə çamfırlamadır. Nə edirik? Kəskin olan yerlər haradır? Bunun iç bölgəsi, yəni bura, bura və bu hissəsi. İki deyirəm. Bu hissəni işarələdim. Kontrola basılı tutaraq bunların hamısını işarələyirəm. Hətta bizim ehtiyacımız olan əslində bura artırmaqdır. Bu hissələrə biz, bu hissəyə işarələdim. Buna bir dənə ring deyəcəm. Baxın, bütün hamısını işarələmiş oldu. Ardından connect deyirəm. 2 deyirəm. Bu şəkildə çəkirəm. Deyək ki, biz bunu məsələn 90-ı eləsək daha yaxşı olar. Ardından bu hissəni bildik. İndi bu hissəni işarələdim və ring dedim. Buna da bir connect deyirəm və bu da 90 olmuş olacaq. Və bizim bu hissədə də əlavə kəskinliyə ehtiyacımız var. Bunun üçün də yenidən ring deyirəm. İndi yenidən turbosmoç verə bilərik. Aha. Bizdə qıraqlar kəskinləşdi. Bax, bu hissələr çox daha kəskin bir hala gəldi. F4. Aha. Amma bu hissələrin də kəskin olmağı lazımdır. Bunun üçün edə biləcəyimiz nə var? Onlara bir baxaq. F4. Aha. Bu hissələrin də çamfra ehtiyacı var. Bu hissənin də çamfra ehtiyacı var. Bunun üçün isə qıraqlarından sadəcə belə deyim, front F4. Bu hissəni işarələyirəm. Bu hissəni işarələyirəm. Buna bir connect deyəcəm, amma iki dənə deyə, sadəcə bir dənə. Bunu bağlayıram və bunu o hissəyə doğru çəkirəm. 96 oldu. Ardından bu hissəyə də ehtiyacımız var. İşarələdim, buna da bir connect dedim. Gəldi bu hissəyə çıxdı, bağladım. Yenidən turbosumasından yoxlayıram. Tamamən düz. Bir model olmuş oldu. Bu şəkildə. Yəni, bizim bu hissəsi bizim çətinliyi yaratdı bizə. Kontrol istəyirəm. Ardından bizim dairələrimiz də alt x istəyirəm. Bunları bir başqa bir rəng deyək. Məsələn, göy rəngi. Və o modeldən, demək olar ki, bunun qırağından, hal-hazırda baxırıq ki, biraz çölə doğru çıxmış vəziyyətdədir. Çölə doğru çıxmış vəziyyətdədir. Bunun üçün nə edirik? Biz də çölə doğru çıxardacaq bir miqdar. B, Z, aha. Bir miqdar biz də çölə doğru çıxaracaq. Front deyirəm. Və bunları eyni edibli poliyə salıram. Bunların heç birində bizdə turbosmoç yoxdur hal-hazırda. Yox, bu da yoxdur, bunda da yoxdur. X-ini işarələdim, attach elədim. Eyni edibli poliyə salmış oldum sadəcə. Və bunun üzərindən turbosmoçu sildim. Ehtiyacım yoxdur artıq. Deməli, bizim bu hissələrə, nöqtələrə düşməyə lazımdır. F3 deyirəm və bunu bu nöqtəyə doğru çəkirəm. Aha, F3. Buna 6x deyirəm. Sonra bizim ehtiyacımız olan haralardadır? Bu hissələrin ortalarına doğru var. Deməli, shift deyirəm, kopyasını çıxardıram. Alt-X. Aha. Shift. Əslində, bunun başqa bir yöntəmi də var. Sadəcə, biraz yorucu olacaq deyənə, özüm əllə shift çıxardıram, kopyasını çıxardıb üstündə işləyirəm. Bu belə. Və bu hissələrdə də var. Bizdə bu qırağa düşəcək də. Məsələn, hansı olsa ən qırağa doğru çəkə bilərik. Və yaxud da burada nə qədərsə orada da o qədər ola bilər.
Biz ən yaxşısı bu şəkildə eləyik. İndi baxaq da burada. Bunun qıraqlarından tamamen birləşmiş şəkildədir bizdə. İndi ona görə biz de o şəkildə eləyərik. İlk öncə elə bir kopyasını çıxardaq. Ona uyğun eləyik. Demek bunların hamısını iki kontrola basılı tutaraq işarladım. Və plusladım buradan. Object attacher dedim, hamısı eyni editable polin içindədir. Yəni bir yerdədirlər bir növ. Qruplanmıyorlar. Və burada biz baxırıq ki, bunun tən qırağındadır. Ona görə biz də nə edirik? Bunu işarələyirəm. Gətirirəm onun tən qırağına. Deyək ki, bax bu şəkildə tən qırağına gətirdik. Eyni şəkildə buradan da eləmək olar. Belə. F3 bu şəkildə. Və salam. Bunu ilə bunu da biz eyni editable poliyə sala bilirik artıq. PZ F4. Ha, bu şəkildə də F4 dedim və biz buna bir dənə turbo smoosh dediyimizdə baxaq vəziyyətə nə tər olur. Baxın, hamar deyirəm, 2 dənə deyirəm, tam hamar olur. Ha, belə. Bəli. İndi biz bunu bunun üzərinə oturtduracağıq. Nə edirik? Deməli, delete deyirəm buna. Eynən bu şəkildə üzərinə yerləşdirməliyik. Neçə dənə olduğunu, məsələn, mən ilk öncə istəyirəm bunu biz elə bir formaya gətirək ki, bunun üzərinə tam yerləşdirmək olsun. Bu şəkildə gətirək. Burada oturtduracağım və simmetrik olaraq aparacağım. İşarələdim. Bunun ilk öncə özünə affect pivot only center to object, affect pivot only deyirəm, bağlayıram və rotation'a keçirən magnet işarəliyikən bu şəkildə döndərdim. Ardından yenidən rotation edəcəm. Deməli, bu şəkildə döndərdim, gətirdim. Və bu şəklə. F4 deyirəm və biz bunu mütləq belə bu şəkildə yerləşdirəcəm, amma mütləq əmin olmalıyam, düzgün yerləşdiyindən əmin olmalıyam. Olsa, və bir miqdar böyütsə yaxşı olar. Yəni belə baxıram ki, buna görə çox daha balaca görsənir. Bir miqdar. Yəni sağ düymə vururam üzərinə, sağ düymə. Bu hissədəkən mütləq burada olmalıdır, əmin olun buna. Yəni bunların heç birində deyil, ən başda olmalıdır. Bunu bir 10% artıracağım. Və bunu bir turbo smoosh-da saxlayacağım ilk öncə. Görsən, içərisində turbo smoosh-da içərisində keçməmiş olacaq. İki dənə deyirəm. Bizdə buradadır da modelimiz. Yəni əmin olmalıyıq onu. Onun üçün də ilk növbədə bunu da bir baxaq. Top görünüşdən keçirəm. Görürəm ki, buna görə hələ də bir balacadır. Və biz bir, ilk öncə bir baxaq. Qıraqlarına görə əslində normaldır. Çünki bir qırağından qalıb bu hissəri. Bizdə də qırağından qalması şərtdir. Amma hündürlük deyəsən azdır biraz. Bunun hündürlüyü biraz çoxdur. Bunu da deyəsən biraz az görsən. Ona görə biraz daha bunun bu işarə işarələmək olmaz. Bunları işarələyirəm sadəcə. Bu hissələri işarələyirəm. Bir dəqiqə deməli. Buradakı vertexlərimi işarələyəcəm. Ya da belə eləyə bilərik, ən yaxşısı. 3 deyirəm. Birinci bunu işarələyirəm. 2 deyirəm. 2-lərə keçdim. Bunu işarələdim. Alt L deyirəm və hansı xəttləri işarələmə diqqət edin. Baxın, altdakı hər iki xətti işarələmiş oldum hamısını. Front görünüşə keçirəm və bu xəttlərimi tamamən aşağıya doğru çəkmiş olacağım. Bu şəkildə. Front. Front. Aha, bu şəkildə bir dəqiqə. Yaxşıdır. Və bunu içərisinə doğru keçirdə bilərik. O belə. Ki, yəni hamar aha, deyə bu buradan uca artı bizə simmetriyada deyil. Bax bunu biz mütləq bu xəttin üstünə oturtmalıyıq. F3 deyirəm və indi oldu hardasa. Bu belə. Ctrl S. İndi bunun tam mərkəzində otura bilməsi üçün də bizim belə bir metodumuz var. Bu halqanı özünü işarələyirəm, affect pivot only deyirəm, center to object deyirəm və affect pivot only deyirəm. Bunu bağladıq, delete dedim.
Buna bir ihtiyacımız yox. Və bunu da ilk öncə modelin tam mərkəzinə gətirməliyik. Affect Pivot Only Centered Object və Affect Pivot Only deyirəm. Tam bu hissənin mərkəzində olması üçün nə edirik? Demək, burada neçə hissəyə bölündüyünə öncə bucaq tutmalıyıq. Deməli, bunu götürürəm və buradan Aligin deyirəm və bunun üzərini işarələdiyim zaman OK. Bu model bunun tam mərkəzindədir və ondan sonra biz təzədən yuxarıya doğru çıxarda bilərik. Hal-hazırda bu hissənin tam mərkəzində olmuş olacaq. Belə məncə burada uyğundur. Bir dəqiqə, mən bunu bir dənə təzədən turbus modusuna yoxlayacağım. Görüm, hal-hazırda baxın, 2-yə atdığımda bunun içərisindən keçməmiş olur. Bunu içərisindən salmağımız şərtdir. Onun özünə də turbo modusuna baxın, bir şey yox, problem yoxdur. Yəni, nə olursa olsun model içərisində qalmış olacaq. Aydındır, bu delete. Buna da delete deyirəm. Ardından bunun fırlanma mərkəzini bu modelin tam mərkəzinə doğru daşıyacağım. Affect Pivot Only deyirəm bu modelə və Aligin deyirəm. İşarələyirəm, həmin modelin tam mərkəzinə düşmüş oldu. Center to Center deyirəm. OK dedim. Yəni, bunu bağladıqdan sonra, bax, model hara gedirsə geçsin, bunun tam mərkəzinə getmiş olacaq. Bizdə indi hal-hazırda neçə dənə olduğuna baxmalıyıq. Yəni, buradan belə deyim də, 1, 2, 3, 4, 4 dənəsə burada 4 dənədir, umumu 16 dənə və 4 dənə də belə 20 dənə olmalıdır. Biz onu da kopya çıxardanda 360 dərəcəni 20-yə bölmüş olacaq. Bu da bizə tamamən 18 dənə verir. 18 dərəcə, 20 dərəcədən bölsək 18 dənə verir. 20 dənədir bizdə. 20 hissəyə böləndə 18 dərəcə verməlidir. Biz yenə 18 dərəcəni bir dənə yoxlayaq, məsəl üçün. Bəli, 18 dərəcə verir həqiqətən. Bura 18 dərəcə yazırıq və böldüyümüzdə bu şəkildə tamamən, deməli, 20 dənədir. Mən buna 19 dənə yazacağım. Bəli. Tamamən almış oldu bu şəkildə. Baxaq. Bu şəkildə. İndi əgər turbosumoş desək, buna da turbosumoş dedim. İndi istəyirik, lap hamısını işarələyir, fərqi yoxdur. Bu hissəni hamısını işarələyirəm. Bir yerdə turbosumoş deyirəm. 1, 2. Bağladım. F4 dedim. Və salam. Çox da ideal bir model alınmış oldu. Amma bunların hamısından ən axırda edəcəyimiz bir iki proses var. Əgər satışa yerləşdirəcəksə, bunları da nəzərə almaq lazımdır. Demə, delete dedim. Hamısı işarəliyikən yenidən object attacher deyirəm və hamısını eyni edə bir polinin içərisinə salmış oldum bunu. Burada hal-hazırda. Bir məsələn daha fərqli bir şey nəsə verə bilərik deyə düşünürəm. Eyni etdə bir polinin içərisinə salmış olduq və mütləq bunun fırlanma mərkəzini düzəltməliyik. Baxın, indi bir fırlanma mərkəzində sıxıntı nədir? Deməli, acə affect pivot only işarədində, baxın, bu hissədə bu şəkildə olması düzgün deyil. Ona görə də biz bunu düzəltməliyik. Bu şəkildə deyil, bunun burada olması lazımdır. Və bunu da izah edeyim, qalmasın. Biz bunu reset model işarəsən, reset x forum desək və reset selected desək, yenidən reset x forum dediyimizdə və modify ilə keçib, üzərinə sağ düymə deyib, collapse all dediyimizdə və hierarxi bölməsini tıkladığımızda, baxın, daha doğru şəkildə bunun yeri aktivasiya olmuş olur. Yəni, belə deyim, modelin fırlanma mərkəzi daha doğru şəkildə olur. Və salam bu şəkildə. Və ardından biz iki dəfə turbosumoş deyirik. Və saxlayırıq modelimizi. Bu şəkildə. Bizim bir də, məsələn, belə deyim, əlavə bu kimi modelləri, məsələn, tamamən bu ən doğru qayda ilə getdi. Yəni, beləncə modelləsək, sürətimizi artıra bilərik və daha sürətli şəkildə. Başlarda çətin gələ bilər, amma sonda modellədikdən sonra təbii ki, hələ öyrəşəcəkdir. Növbəti dərsdə görüşənə dək, sağ olun.